Aprelin 15-dən etibarən Azərbaycana giriş üçün COVID-19'a dair PCR testinin negatif nəticəsini təsdiq edən sənəd tələbi ləğv edilir. Bu barədə Baş nazir Əli Əsədov qərar imzalayıb. Qərar aprelin 15-dən qüvvəyə minir. Eyni zamanda Rusiya və Türkiyə vətəndaşlarından Azərbaycana daxil olan zaman PCR testinin negatif cavabı tələb olunmayacaq. Cənub.az saytının rəhbəri uzun illər Cənub Xəbərləri qəzetinin baş redaktoru olmuş Zahir Əmənov saxlanılıb. O, rəhbərlik etdiyi saytda rüsvay edici məlumatlar yaymaq hədəsi ilə pul tələb etməyə də ittiham olunur. Masallı rayon polis şöbəsində cinayət məcəlləsinin hədə qorxu ilə tələb etmə maddəsindən cinayət işi başlanılıb. Zahir Əmənovun yaxınları isə bu ittihamın əsassız olduğunu bildirib. Elon Musk Twitter sosial şəbəkəsinin ona məxsus olmayan 91%-ni almaq üçün 41 milyard dollardan artıq nağd vəsait təklif edir. Musk həftənin əvvəlində Twitterin idarə heyətinə üzv olmaqdan imtina edib. İdarə heyətinə üzvlük onun şirkət almasını önləyəcəkdi.